Aprelin 21-də Azərbaycanda Ramazan bayramının olacağı gözlənilir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Mavini Fuad Nurullayev bildirib ki, hər il olduğu kimi bayram namazı bəzi məscidlərdə saat 8-də, bəzilərində isə 9-da qılınacaq. Aprelin 20-si bayram axşamı hesab edilir və fitrə zəkatı verilir. Fitrə zəkatı isə minimum 10-15 manat məbləğ tövsiyə olunur. Xatırladaq ki, aprelin 21-i və 22-sində Ramazan bayramı ilə əlaqədar 4 gün aprelin 21-i, 22-si, 23-24-də qeyri iş günləridir.